Məni aradan götürsə, inşallah ömrüm qırpa. Sağ salamat özünü qoru, özünə yaxşı bax. 11-ə qalmış olardı təxminən. Cəh gəldi mənə ki, bəs gətirirlər Cəbrail. Şəhidlər ölməz, vətən bölünməz. Bu sözlərin necə böyük gerçək olduğuna son bir neçə gündə bir daha amin olduq. Hər şəhidin, vətənin bütövlüyü üçün canından, qanından keçən hər əskərin adı tariximizlə yanaşı qəlbimizə də həkk olundu. Bu oğullarımızdan biri də Azərbaycan torpaqları üçün canını fəda ediyən şəhid Cəbrayil Dövlətzadədir. Cəbrayil torpaqlarımız üçün aparılan savaşa qatıldığı bir neçə gündə tarix yazıb. 19 yaşlı qəhrəmanımız Erməni silahlı birləşmələrinə sözün əsl mənasında dağ çəkib. Şəhidimiz ondan artıq müxtəlif rütbəli Erməni hərbiçiləri ilə tək başına üzbəyə dayanıb, Ermənlərin bir generalını və polkovnikini boğaraq məhv eləyib. Əskərimiz o qədər cəsarətli imiş ki, yanındakı ailəli əsgər zabitlərə siz qayıdın, ailəniz sizi gözləyir, mən tək döyüşəcəm deyib düşmənin üzərinə gedib İndi onunla yalnız ailəsi deyil, bütün Azərbaycan fəxr eləyir. Şəhidin atası Dövlət Dövlətzadə vətən sevdalısı olan şəhid oğlunun qəhrəmanlığı ilə gurur duyduğunu deyir. Övladının itkisindən canı yansa da, işğaldan azad olan torpaqlarımızla balasının ruhunun rahatlıq tapdığını düşünür. Elə bir ki, hiss elədim ki, nəsə bir Cəbrayil ilə əlaqə saxlayım. Nətər olursa olsun, necə olursa olsun Cəbrayil ilə əlaqə saxlayım. Mən Çox nömrə, zəng, nə əlaqə saxlaya bilmədim. Axı oturdum belə bir 1 saatdan sonra 11-ə qalmış olardı təxminən. Cəh gəldi mənə ki, bəs gətirlər Cəbrailə. İçindən bir dənə istilik gəlir. Elə bilisən ki, içəri nəsə yandırıblar. Ancaq sönmüş. Eyisə Nələb içə o yanğını o su lazımdır, o mənəvi bir su lazımdır. O mənəvi su da yoxdur. O mənəvi su Cəbrayıldır, o yoxdur. İndi yanır bu könül, yəni vətən dardadır, mən gəlib ona kömək eləməliyəm. Mən qırağda qalmamalıyam. Şəhidimizin atası deyir ki, Cəbrayıl hələ uşaqlıqdan işğalda olan torpaqların azadlığı üçün mübarizəyə can atıb. Altar geyinlərləninə Yaradıcı ki, mə, kişi paltarı geyindir. Şayq qabsalını. Hətta o toyda şəkillər zadı var. Elə xoşuna gəlib ki, bu kostyum şal var, ayaqqabı, yəni bu cürlər. Bundan bilirsiniz ki, kişiliyi, məhddi Cəbrayil də yığılmışdı. Yəni bunlar var idi hamısının da. O qorxmamaq, o vətəni sevmək Cəbrayil gətirdi. Yəni bu qəhrəmanlıq ona qismət oldu. Cəbrayilı Həmgöz yaşlı, həm də fəxr ilə anlatan anası Məläkəmə Məmazadə oğlunu bu savaştan uzaq çıxacağından əmin imiş. Cəbrayil çox təmkinli uşaq idi. Uşaq yaşından, körpə yaşından kişi kimi idi. Yəni yəni 3 yaşı var idi, 2-3 yaşı var idi, amma kişi şalvarı, kişi çorabı, heç ox şort geyinməzdi. Yəni heç kimin yanında ağlamazdı, körpə idi, heç kimin yanında yox, ya, uşaq idi də, 3 yaşını nəlik. Çalışıb deskəsin yanında ağlamasın. Ən çox mənə bağlı olan uşaq olub. Yəni həmişə mənnə yatıb, ənə yəni, mama, hara gedədin mama. Yəni anası mənə çox bağlıdır. Mən ona çox bağlı olmuşam. Uşaqlarımın içində ən çox bağlı olduğum övladım, yəni, uşaqlarım da bilir, o olub. Fəxr edirəm ki, mən uşağıma gözəl tərbiyə vermişəm ki, mənim balam kişi kimi gedib tək başına kəlib erməni generalındır ya iki nəfər də bilmirəm kimdirsə hansısa bizi bilmiş ermənilərdən. Onları öz qolunun gücüylə öldürüb, silah seçilmədən şey istifadə eləmədi. Mələkə Məmmədzadə deyir ki, şəhidimizi sonuncu dəfə 1 ay əvvəl görüb. Bizə də onun dedi ki, "Mama, 28-ci günü yaddında saxlayarsan." Dedim, "Nə olub ki? Dedim, amma mən sən gələndə deyəcəm." Qismət olmadı, özü gəlmədi, amma tabutu gəldi də. Bir dənə Çox pis ona oluram ki, mən onu açıp görmədim ən sonuncu dəfə. Diləri ürəyi partlayar. Elə ürəyim partlayardı. Amma mən onu görərdim. Yəni gözüm bir dənə onda qaldı ki, balamı sonuncu dəfə görmədim. Yəni bir ay öncə qabaq görmüşdüm, amma getmişdim yanına. Uşağımla da görüşdüm. Yeməyi də yedizdirdim. Ürəyi istədiyi şeyi aldım, apardım və onları eləmişəm bir də onu ürəyim rahatdı ki, onun ürəy istədiyi şeyləri ən axırın zavodusa yed. 19 yaşlı qəhrəmanımız qisasını aldığı general Polad Həşimovun yanında 2-ci Fəxrli Xeyaban da dəfn olunub. Aslan ürəkli şəhidim, nigaran qalma. Nə sənin, nə də bu torpaq urunda canına keçənlərin qanı yerdə qalmayacaq. <Sessizlik>